Sürətli və cəld gəzinti əzəlləri möhkəmləndirir, bədən quruluşunu normal saxlayır. Artıq çəkinin nisbətən azalmasına imkan yaradır. Gündəlik gəzinti həmçinin insanı cavan saxlayır, qocalma prosesini ləngidir, tənəffüs yollarını açır, həzm sisteminin fəaliyyətini yaxşılaşdırır və görmə qabiliyyətinə müsbət təsir edir. Gəzintiyə çıxmaq istəyəndə günün hansı saatlarının seçilməsi də əhəmiyyətli məsələdir. Yaşıllıqlar arasında gəzmək oksigenin bol olduğu səhər saatlarında daha münasibdir. Çünki ağaclarda fotosintez prosesi məhz həmin vaxt gedir. Dəniz kənarında gəzmək üçün axşam saatları daha ideal vaxtdır. Çünki həmin vaxt dənizdən havaya yod ifrazı gedir və bu da sizin dərin və rahat bir yuxu yatmağınıza kifayət edir. Təəssüflər olsun ki, indi bir çox insanlar ən qısa bir məsafəni belə şəxsi avtomobilləri yaxud da ictimai nəqliyyat vasitələri ilə qət etməyi daha üstün tuturlar. Ancaq bu fikirdə olan insanlar piyada gəzməyin faydalarını biləndən sonra yəqin ki, fikirlərindən az da olsa daşınacaqlar. Xüsusilə idmanla məşğul olmağa vaxtı və həvəsi olmayan insanlar üçün piyada gəzmək daha vacibdir. Eyni zamanda, əhvalın xoş olması, stresin və gərginliyin aradan qaldırılması üçün gəzinti ən vacib vasitədir. Müntəzəm olaraq gün ərzində 30-40 dəqiqə piyada gəzməklə orqanizminizdə baş verən müsbət dəyişikliklərin şahidi olacaqsınız. Sağlam və gözəl olmaq üçün gəzintiyə vaxt ayırın və bir həqiqəti də dərk edək ki, 100 yaşına gedən yollar maşın üçün nəzərdə tutulmayıb.